1992-93-cü illərdə Azərbaycan torpaqlarının Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunması nəticəsində minlərlə insan öz əzəli torpaqlarından didərgin salındı, köçkün vəziyyətinə düşdü. Doğma yurdlarının həsrəti ilə əzizlərinin itkisi ilə yanıb qovrulan məcburi köçkünlər Azərbaycanın paytaxtı daxil olmaqla müxtəlif bölgələrində məskunlaşıb həyatlarına sıfırdan başladılar, ayaq üstə qalmağa çalışdılar. Bu illər ərzində torpaqlarının işğaldan azad olunacağı, el obasına qayıdacağı günü səbirsizliklə gözləyən məcburi köçkünlərə torpağınızı qoyub qaçmışsınız deyənlər də oldu. Halbuki Azərbaycanın başqa-başqa rayonlarından öz evini bağlayıb Bakıya gələn paytaxtda işləyən neçə-neçə ailələr vardı. Amma nədənsə məhz düşmənlə üz-üzə qalan, son anda canlarını ölümdən qurtarıb köçkün həyatı yaşamağa məcbur olanlar torpağınızı qoyub qaçmışsınız tənəsinə məruz qaldılar. Sanki min bir əziyyət çəkən yataqxanalarda, yarımçıq binalarda, son illərə qədər çadırlar çox ağır şəraitdə əzablı günlər yaşayan köçkünlər kimlərinsə yerini dar etmişdilər. Məcburi köçkünlərin yaşadıqları çətinliklərdən bixəbər olanlar bu illər ərzində onlara qarşı mənəvi terrorlarını davam etdirdilər. Və nəhayət 30 ilə yaxındır Qarabağ həsrəti ilə yatıb qalxan bu illər ərzində doğma yurdlarını, ev eşiklərini yuxularında görən məcburi köçkünlərin yuxuları çin oldu. 44 günlük vətən müharibəsi Azərbaycanın qələbəsi ilə nəticələndi. Məcburi köçkünlərin ata-baba yurdları Azərbaycan ordusu tərəfindən işğaldan azad edildi. Lakin dünənə kimi məcburi köçkünlərə torbaqlarınızı qoyub qaçmışsınız deyənlər Prezident İlham Əliyevin 2020-ci ilin yekunlarına həsr olunmuş müşavirədə məcburi köçkünlərin öz ata-baba yurdlarına qayıtmasının vacibliyi haqqında fikirlər səsləndirib, azad olunmuş ərazilərdəki yenidən qurma planlarından danışan ölkə başçısı, xahiş edirəm köçkünlərdən onlara sual veriləndə səmimi cavab versinlər, öz dədə-baba torpaqlarına getmək fikirləri var, yoxsa yox, bizə bildirsinlər, biz də bilək və buna görə öz bərpa işlərimizi həyata keçirməliyik deyə bildirməsindən sonra bu dəfə də məcburi köçkünlər torpaqlarına geri qayıtmayacaqlar kimi xoşa gəlməz fikirləri ilə ürək bulandırmağa, məcburi köçkünlərə hücum kampaniyasına başladılar. 1-ci Qarabağ müharibəsi veteranı Şuşa şəhər sakini keçmiş məcburi köçkün Kərim Kərimlinin fikrincə, Ermənistanın hərbi təcavüzü nəticəsində doğma yurdlarından didərgin salınan insanlar torpaqlarının işğaldan azad olunmasının, vətən həsrətinə son qoyulmasının sevincini yaşamaqla bərabər o torpaqlara geri qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Məcburi köçkünlər öz yurdlarına qayıdacaqlar. Kimsə narahat olmasın. İllər əvvəl bizə torpaqlarınızı qoyub qaçmışsınız deyənlərin əksəriyyəti nadanlar idi. İndi də. Çünki düşmən bütün var gücü ilə hücuma keçir və bir ana körpəsini qucağına alıb qaçır və ona deyirlər ki, sən torpağını qoyub qaçmışsan. Sizə bir misal deyim. Rəhilə Müstəfayeva Xan kəndindən ermənilər ev eşindən didərgin salmışdılar. Xocalıya gəlmişdi. Xocalıda da 1992-ci ilin fevral ayında ermənilər tərəfindən törədilən soyqırımda həyat yoldaşını öldürmüşdülər. Özü isə xilas ola bilmişdi. Rəhiləni Xan kəndindən ermənilər qovarkən, gecə vaxtı yeni doğulan oğlunu qucağına alıb qaçarkən, ermənilər atdığı güllə qucağındakı körpəsinə dəymişdi və körpəsi şəhid olmuşdu. Minlərlə belə hadisə var. Torpaqlarımız işğaldan azad olundu və nağılın ikinci hissəsi başlandı. Əvvəl deyirdilər qoyub qaçıblar, indi isə köçkünlər torpaqlarına qayıtmayacaqlar deyənlər arxayın olsunlar. Bir qədər zülümdən sonra bu qədər intizar, niskil, xiffət çəkmişik, elimizə qayıdacaq. Mən öz-özümə söz vermişəm ki, qayıdıb 28 illik həsrətin əvəzini çıxacam. Biz hamımız doğma yurdumuza qayıdacaq və məcburi köçkünlərin qayıtmayacaqlarından narahat olanlara deyirəm ki, azca da dözsünlər. Biz qayıdıb gedəcəyik, heç kim buna şübhə etməsin. Mən belə fikirləşirəm ki, o zaman da bizə torpağınızı qoyub qaçmışsınız deyən adamların da əksəriyyəti nadanlar idi. Yəni, nadanlar bunu daha çox deyə bilərlər ki, düşmən bütün var gücü ilə, texnikası ilə, silahı ilə hücuma keçir və bir ana
təzəcə doğulmuş körpəsini qucağına alıb qaçır. Ona deyirlər, sən torpağını qoyub qaçmışsan. Yeri gəlmişsən, Rəhilə Mustafayev var, Xocalıdan, Xan kəndindən qaçqın düşüb gəlmişdi Xocalıya. Xocalıdan da o soyqırımda həyat yoldaşını öldürmüşdülər. Özü xilas olmuşdu, indi yuxarı Ağca kənddə Görənboy rayonunda məskunlaşıb. Bax, həmin o Rəhiləni Xan kəndindən qovarsan ermənilər, gecə dəhşət içində oğlun, körpə oğlun qucağına alıb qaçanda oğluna güllə dəymişdi və qucağında da uşaq şəhid olmuşdu. Yəni, minlərlə belə hadisə var. Mən müxtəlif kitablarında yazmışam, məqalələrdə yazmışam və demək istəyirəm ki, xalqı, eli, obanı günahlandırmaq nadanlıq əlamətidir. Bu bir hissədir. İkinci tip adamlar isə cəmaat arasında vəlvələ salmaq və Azərbaycanda əminamanlığı pozmaq üçün qızışdırırlar adamları ki, belə sözlər desinlər ki, qaçqınlarla, köçkünlərlə yerli əhali arasında narazılıq yaransın. Çox şükür ki, bunlara son qoyuldu və sizin dediyiniz kimi bu ikinci mərhələ ki, məcburi köçkünlər keçmək istəmirlər. Bu, necə deyim sizə, nağılın ikinci hissəsidir. Yəni, bu tamaşanın bir pərdəsi qurtardı, ikincidir. Prezident ona görə demirdi ki, köçkünlər arasında sorğu keçirin, görək getmək. Prezident deyir, bəli, kimsə bəlkə getmək istəmədi, burada işi var, gücü var və yaxud insan da onun hüquqları var, burada yaşamaq istəyir. Həm də, indi artıq bilirsiniz ki, sorğular keçirilir, yeri gəlmişəm, bizə də gəliblər məcburi köçkünlər, köçkün kimi. Qaçqın komundan gəliblər, bizdə də sorğu keçiriblər. Orada xeyli spektr var. Sual birdən o deyil ki, siz qayıdacaqsınız, qayıtmayacaqsınız. Könüllü gedirsiniz, yoxsa sizi zorla aparaq. Suallar çoxdur. İş xüsusiyyətləri öyrənilir, ixtisas öyrənilir, ailədə neçə nəfər işləyir, neçə tələbə var, neçə və s. Həyat yoldaşın harada işləyir, özün harada işləyir. Çünki bütün bunları hökumət bilməlidir ki, qayıdacağımız yerlərdə müəyyən infrastrukturlar yaradılmalıdır. Yəni, sorğu yalnız onun için deyil ki, vəfa fərəsindən Kərim Kərimli evlərinə qayıtmaq istəyir, yoxsa burada yaşamaq istəyir. Kim burada yaşamaq istəyir? Bu qədər zülümdən sonra biz bu qədər xifət çəkmişik, bu qədər niskil çəkmişik, bu qədər intizar çəkmişik. Mən həmişə söz vermişəm ki, qayıdıb bu 28 il yarımın da orada əvəzini çıxacaq. Yəni, o həyatı biz elə yaşamalıyıq, biz hamımız oraya elə qayıtmalıyıq ki, həm dost, həm düşmən, hamı görsün, hamı bilsin ki, biz torpağımızın bir otunun belə namını heç bir ölkəyə, heç bir millətə vermərik. Mən tam səmmiyyətlə və tam məsuliyyətlə deyirəm. Rəsmi statistikaya görə bugün Azərbaycanda 1 milyon 250 min qaçqın və məcburi köçkün var. Bu qaçqın komun saytında gedirdi yuxarıdan. Mən hətta 250 min hesab edirəm ki, qaçqınlardır və onların məcburi köçkünlərinin statusu eyni deyil. Çünki qaçqınların statusu başqadır, köçkünlərin statusu başqadır. Yeri gəlmişdən qaçqınların bir hissəsi ərizə yazıblar, Hadrutda getmək istəyirlər, imza toplayırlar. Bilirsiniz ki, onlar da hətta onlar getmək istəyir, yəni onlar Ermənistandan qaçqınlar, amma bununla belə Qarabağa getmək istəyirlər. O ki, qaldı biz. Yəni, məcburi köçkün hissənin tam əksəriyyətinin tamamilə səmiyyətlə və məsuliyyətlə deyirəm ki, qayıdacağı şəksizdir. Çünki müəyyən bir adam ola bilər, elmi işləyə bilər, onun burada elmi fəaliyyət göstərib ölkənin elminə verəcəyi töhfələr daha vacib olar, hökumət önözü saxlayar, görkəmli idmançılar ola bilər, məsəl üçün lazım olur və s. Haradasa bir xüsusi idarəetmə sistemində işləyən, xüsusi xidmətdə işləyənlər ola bilər. Yəni, hökumət özü onları burada saxlamaq fikrinə düşər. Amma əhalinin tam əksəriyyət, xüsusilə də sadə əhali, mütləq öz vətəninə, torpağına qayıdacaq, heç kim buna şübhə eləməsin. Çox təəssüf ki, son vaxtlar, hətta dünən prezident müraciət elədi, bugün də baş prokurorluq məlumat yayıb ki, işğaldan azad olunmuş ərazi, əhali getməsi. Hər gün hadisə baş verir, hər gün ölüm olur. Bilirsiniz, bu elə belə şey deyil. Erməni 30 ildir bastırıb. Biz bunu 30 günə necə çıxarda bilərdik? Ona görə də biraz səbirli olmaq lazım. Mütləq, mən məcburi köçkünlərin Bakıda və digər yerlərdə çox ləngiməyindən belə deyək, dırnaq içində narahat olan cüzi sayda, çox cüzi sayda adamlara demək istəyirəm ki, acca da dözün, biz hamımız çıxıb gedəcəyik. Amma yeri gəlmişkən, əhalimizin buralara axınının, belə deyək ki, sel kimi axınının hər cür yaralarını sağaltmağa çalışan əhalində minnətdarlıqla xatırlamaq istəyirəm. Bir nümunə deyim sizə, Bərdə rayonu və Bərdə şəhəri öz əhalisindən də artıq qaçqın köçkün qəbul edir. Bilirsiniz bu nə deməkdir? Özündən də artıq. Və buna dözüblər indiyə qədər. Və bütün Azərbaycan dözüb. Azərbaycanın elə bir rayonu yoxdur ki, ora
məcburi köçkün getməsin. Hətta bəli, hətta Naxçıvana 4 nəfər Şuşadan getmişdi vaxtilə mənim yadımdadır. Yəni 66 rayona Şuşalılar səpələnmişdi. Bütün Azərbaycan Füzulisi, Xocalısı, Ağdamı, hər yerə, hər bir Gəncilanı, hər bir köçkün rayonumuz Azərbaycanın hər yerinə səpələnmişdi və Azərbaycanın hər yerində həm əhali, həm də yerli rəhbərliklər bizə kifayət qədər yaxşılıq edib, kifayət qədər hörmətlə yanaşıblar. Kifayət qədər nazımızı çəkiblər yeri gələndə. Yeri gələndə bizi məclislərin başında oturduqlar, özləri aşağı keçiblər. Yeri gələndə bizi evlərinin yaxşında yerləşdiriblər, özləri əziyyət çəkiblər. Və bütün bunları da mən bir Qarabağlı kimi indi fürsətdən istifadə edib, minnətdarlıq hissi ilə xatırlamaq istəyirəm və demək istəyirəm ki, çox sağ olun, eviniz abad olsun, sülh olsun, əmin-amanlıq olsun. Bundan sonra bizi öz evlərinizə xeyir işlərə dəvət edin.